Azərbaycanın cənub sərhədlərinə yaxın ərazilərdə xüsusi təyinatlı qüvvələrin hərbi hissələrinin təlimi başlayıb. Müdafiə Nazirliyi xəbər verir ki, xüsusi təyinatlı qüvvələrin komandanı Hikmət Mirzəyevin rəhbərliyi ilə keçirilən təlimin planına əsasən hərbi hava qüvvələrinin raket və artilleriya qoşunlarının təlimə cəlb olunan hissə və bölmələri müvafiq olaraq təyin edilən aerodromlara və rayonlara cəmləşdirilib. Digər qoşun növləri ilə qarşılıqlı fəaliyyət təşkil edilib. Plana uyğun olaraq təlimin növbəti mərhələlərində xüsusi təyinatlı bölmələr onları dəstəkləyən hərbi hava qüvvələri, eləcə də raket və artilleriya qoşunlarının bölmələri ilə qarşılıqlı əlaqədə bir sıra tapşırıqları icra edəcək. Təlim çərçivəsində xüsusi təyinatlı bölmələrin müəyyən xüsusi hazırlıqları üzrə ayrıca yoxlamalar keçirilir.